Salam aleykum, kanalıma ve videoma hoş gəlmisiniz. Kanalıma abunə olub, like atmayı unutmayın. İnəklər otururlar, qabağındakı otu yeyiblər. İndi bunlara ot yem, su verərik, altlarını da təmizləyərik. Və deyə bilərsiniz ki, burada dəli danahanı satmışam demək istəyərdim ki, amma buradadır. Təzə yerində. Orada həm anasını vururdu, həm də bu düyəni vururdu. Yəni qarnına vururdu. Bala atma riski var idi deyə buraya gətirdi və burada qalsın. Həm də qabağına yem tökəndə bu düyələr yeyirdi, anası yeyirdi. Burada isə heç kim ona maşatçılıq eləməyəcək. Və bunu buraya gətirmək biraz çətin oldu, amma gətirdi. Bir dənə burunluq bəs elədi. Və deyə bilərsiniz ki, bu düyə ilə bu içəri idi, nə oldu, niyə çölə çıxdılar təzdən? Çünki bunlar saat 4-də bir dənə konsert verdilər, gecə saat 4-də. Allahdan şikayət gəlmədi. Şikayət gəlsəydi biraz çətin olacaqdı. Amma tez bunları çölə çıxartdı. Yəni daha bir də bala verəndə yavaş-yavaş içəriyə girərlər bir-bir. Yoxsa belə məliyəcəklər bir-birləri üçün. Və bu da içəriyə girə bilər. Çünki gecə saat 4-də bununla bu düyə mələdi. Gündüz mələmədilər, axşamüstü də mələmədilər. Niyə saat 4-də mələdilər, onu bilmədim. Birinci bu mələdi, sonra da bu mələdi. Ancaq bu düyə ilə sür liderin heç vecinə də dör idi içəridə. Sakit-sakit oturmuşdular. Sadəcə bu ikisi məliyirdi. Biri anasına görə məliyirdi, biri də bu düyəyə görə. Biz kameradan girib baxdıq, elə bildik ki, sürü lideri bala verir. Amma gördük ki, yox, bunlar hələ belə özləri üçün məliyirlər. Və gəlib çölə çıxartdıq. Çünki saat 4-də hər kəs yatıb, onu narahat etmək olmaz, yəni. Bu dəlinin yeri rahatdır, deyəsən. Betonu görsünüz. Cızıb hələ ki, biraz keçsin buranı da sökəcək. Oranı söktü, indi də buranı sökər. Və buna daha da güclü yem verəcəyik bundan sonra. Günorta vaxtlar da yem verəcəyik. Səhər axşam verirdi, indi günorta çağlar da verəcəyik. Gündə 3 dəfə. Səhər sağı saat 9-da falan yem yeyirdi, bir də gecə saat 10-da 11-də yem yeyirdi. Bundan sonra saat 3-də 4-də də yeyəcək. Bunlar öldürdülər bir-birlərini. Sür liderində 5 gün falan belə qalıb.
Nəsə bir onları təmizləyək, axurların içini təmizləyək. Buranı təmizlədim. Bunlar üzəyə oturdular. Bir hamı durğuzdum, təmizlədim. Təmizləyəndən sonra oturdular. Ən axırıncıda bunu durğuzdum. Burada da sataşır. Axıranın içində təmizlədim. Biraz ot var idi, hamı yemişdilər. Biraz toz kimi qalmışdı, çox az. Onu da qoydum ora. Bura gətirəndən sonra gözümə biraz da maşallah olsun kök gəldi. Sürü liderdə dünənləri bayağı bir özün çırpırdı o tərəfə, bu tərəfə. Elə bil ki, sancısı var idi. Amma hər gün elə edir. Yəni ki, bala verməyin dəyib bilmək olmur bunun. Görürsünüz. Bundan da şiddətli edir. Sonra quyruğunu qaldırır, salır. Amma yalandan edir. İndi bunlara su verim, deyəcəyəm. Bayaqları bir vedrə hərəsi içdi. Ondan sonra ot yemədilər. Çünki otu qutarmışdılar, çox az qalmışdı. İndi su içməzlər. Çünki çox su içdilər. Çiftlikdən çıxanda verirəm su. Çünki qoysam qabaqlarına içməyəcəklər.
Bunlar bir-birlərini vururlar, ancaq bir-birlərini də çox istəyirlər. Bunlar bilmək olmur. Sök, keç o tərəfdə. Yemləri ye. Tık. Bayaqları bunu bura gətirmişik. 5-6 saat bundan qabaq bura gəlib. Yemləri qabda hazırlayacağım. Arada axura tökürəm. Çox vaxtı qabda hazırlayıram. Çünki quru verəndə bunlar öskürürlər. Çünki öyrəşməyiblər. Ona görə öyrəşsələr öskürməzlər. Amma qabda vermək daha yaxşıdır. Yəni istidad vermək. Bu döyan da bunun yerində bağladı və öyrəşdi bura. Bu da biraz bunu vurdu. Sonra öyrəşdi, daha vurmadı. Bunlar bir-birlərini həm vurur, həm istəyirlər bir-birlərini. Çünki saat 4-də mələməkləri hələ bir şeydir bunların. Məsələn, sahəyə getmək yadlarına düşüb. Nədir? Birinci bu mələdir. Bu mələməyə başladı, sonra o diyə mələdir. Qırmızı inəyində balası yanında idi, paşa. Ona görə bunlar heç nə eləmədi. Ancaq bunlar gətirdi, sakit qaldılar. Sürü liderindən bu qəşəngcə içəridə oturmuşdu. Heç veclərinə də deyildi mələməkləri. Qapını da örtmüşdüm. Demək olar ki, 12 saat içəridə qalmadılar heç. Saat axşamüstü 5-də, 5-in yarısı falan orada bağladım. Gecə saat 4-də yenə buraya gəldilər. Axşamüstü gecə gəlmişdim, bunlara yem falan verdim. Belə mələmədilər. Amma saat yenə sonra mələyiblər. O da hələ oranı tanıyır. Bir yaş 2 ayın içindədir. Abla vurur. De. Vurma. Geç, paşa vurdu, indi sən vurursan bunu. Geç. Neyse, bunlara yem verim.
İnəklərin yemin verdi. Dəli dananın da qabağına tökdüm. Dibə tökdüm, qoy düyə yeməsin. Bundan sonra kəpəyi biraz azaldacağım, arpa yarmasını çoxaldacağım. Orada yaxşı yeyir. Bunlar da qabaqlarında yeyirlər. Axırdan da bu qədər ot çıxdı. Çox azdır. İnəklərin qabağına ot tökdüm. İştahla yeyirlər. Bu inəklərdə bir şey var ki, öz qabağındakilərini yemirlər, ancaq bunların qabağındakini yeyirlər. Və keç burada şimdi. Qırmızı inək də limon qabağındakini yeyir. Bu düyə o düyənin qabağındakini yeyir. Bu da ki, dəli inək, dəli dananın otu yemir. Bu da ki, difarla oynayır. Bu da qabağındakini yeyir. Sürü lider bizdə 2 dənə bala verib. Bir budur, bir də erkək danadır. Bu da ki yanında gəldi, birinci balası. Erkək dana sahədə olmuşdu, bu da burada olub, çiftlikdə olub.
Çiftlikdə ən maraqlı vaxt bu vaxt. Otu töksən və bunlara baxsan. Bu da özü için zapas ayırıb burada. Oradan yer, sonra buradan yiyecek. Ancaq bu dünən canı dincəldi. O qırmızı inəyində paşadan. Çünki paşa bunları vururdu. Burada isə vura bilmir. Çünki başı bir damızı keçir. Biraz keçir başı. Dibdən bağlamışıq. Ona görə buradan bağlasaydı rahat keçəcəkdi bu tərəfə. Biraz kes. Şu vaxtı da dəld eləyirdi, indi də eləyir. Öz qabağında şey yemir. Şşt. Sən də yeyir, tutaracaq yaxı qabağındakı. Da özündə nə qədər qalıb gedir oradan. Bu yanında. Gəl. Bu inəklərdə qəribə şeylər var. Bir-birlərini vurarlar. Amma bir-birləri üçün ölürlər də yəni. Biri sahədən gəlməsin, o birisi qayıdar, gedib götürər onu, gələr. Belə heyvandılar. Bunlar bir, necə deyərlər, qrupdur. Bu 3 dənə də bir qrupdur. Bu da dağıt deyir. Difarı buynuzuyla sökür. Yeyirlər. Bu böyük ihtimal burada bala verəcək, ya da sahədə verəcək, ya da görsük bala verir, içəriyə apararıq, orada bala verər. Sahədə bala versə, gəl onu axtar tap. Bunu 3 gün evdə saxladıq. Birinci dəfə bizə bala verəndə, bizdə bala verəndə. 3 gün evdə saxladıq, gördük bala vermir. 4-cü gün buraxdıq və sahədə bala verdi. Sahədə də qaldı. Bir gün sahədə qaldı. Havada dəhşət külək idi. Çox dəhşət küləkli idi. Ondan sonra qar yağdı da. Yəni ki, balanı yaxşı qorunmuşdu sahədə. Bu heç bu çiftlikdə olub. Gəldim, gördüm bizi bala verir.
Bu səhər çağı olub. Bunun anası da 2-3 ay evdə qalmışdı. Qıçı kəsilmişdi. Heç yeriyə də bilmirdi qətiyyən. 3 ay müalicə elədi. Bu qıçın o 2 dənə bunlar var. Bunlar. Bunun altı kəsilmişdi elə bil. Burası kəsilmişdi. Arxa qıçından kəsilmişdi. Bu qədər açılmışdı. Şüşə kəsmişdi sahədə. 3 ay evdə qaldı. Bu da evdə oldu yəni. Bu da gecə saat 4-də olub. 3-4-də belə. O da səhər çağı olub. Bunlar otu niyə belə yedilər? O çok soyuldu. Şöyle. Bu bizde olmuyor. Bunun 4 yaşı olacak. Bunun da 2 olacaq. Sürü liderin yaşını bilmirəm. Bu 4 yaşı varsa bunun, birinci balası yəqin bir 7-8 yaşı var. Təxminə bilmirəm. Bunun da sabah 1 yaşı olur. Bu da böyəldi. Sürü de kuyruğunu kaldırır, salır, özünü çırpır ancaq bir şey yoktur. Və yorumda yazırlar ki, erkək dananı balalı iynə ilə dəyiş. Yaxşı fikirdir, amma bunlar bala verəcəklər deyə ehtiyac yoxdur. Həm də mən çiftlikdə olmayacağım 9 aydan sonra, 8 aydan sonra. Ona görə ehtiyac yoxdur, çünki bunlar da gedəcəklər deyə. Bu da bir rasxoddur. Mən bir dənə, 2 dənə südlü heyvan seçərəm, saxlayaram, qalanı erkək dana, 3-4 dənə də belə 2 dənə, 3 dənə belə yaxşı cins düyə balaca saxlamaq belə. Çünki onlar bala verəcək erkək dana. Erkək danalarda kökəltməyə yaxşı olur. Çox gözəl bir şey başardı. Hamını dağıtdır. İyi burada. Onu götürüb ataram qabağına. Ən azı 2 dənə balaca buzov alıb böyüdüb saxlamaq yaxşıdır. 2 dənə də südlü inək. Bu qarı inək yaxşı inəkdir. Balalarda, dişi balalarda yaxşı olur. Amma çox məlyan olurlar. Evdə qalsalar məlyəzədir. Ona görə sahəyə getməlidirlər. Bunlar otun başına oynaşdılar. Yavrum qarışdıram otu. Otu
qabaqlarına quru atanda içindən elə vaxtı butulka, sonra dəmir çıxır deyə açıb qarışdırıram. Bu yerdə yer. Bir də gərək dananı sahəyə buraxıb və sonra bağlamaq çox yaxşıdır. Həm sakit olur, həm də yaxşı necə deyirlər, çəki yığır. Sahədə özünə gəlir, bordağa çəkəndə də çəki yığır. Evdə qalanda da yaxşıdır, amma sahəyə gedəndə çox yaxşıdır. Bunun kimi dəli olur. Bunun necə deyirlər, anası erkək bala verəndə erkək danalar çox sakit olurlar. İstər sahəyə gedib gəlsin, istər evdə olsun. Amma dişi bala verəndə dəli olurlar. O da bir şeydir. Sağmaya falan qoymurlar. Yəni bunun anası baxanda 10 litr süt verən heyvana oxşuyurdusa 2 litr, 1 litr süt verən heyvan idi. Yəni sağılması ondan yaxşı. Bunun anası Holstein idi. Sırf Holstein də deyildi, mələzi idi, belə deyərlər. Yaxşı inək idi. Qarı inəklə bir yerdə almışdı. Yəni onu da inəkləri satanda onu da satdı. O gedib ora 2 gündən sonra bala vermişdi. Erkək dana vermişdi. Yəni 2 gündə bizdə əslində doğmanı hələ var idi, bir 10 gün falan. Yəqin maşında gedəndə qorxub deyə biraz tez bala verib. Belə olur. Bunların qardaşları ilə bir yerdə satılmışdı. Və bir dənə də ora düyanı satanda 1 yaş 7 aylıq idi. Getmişdi, satdıqdan sonra bala vermişdi. Burada aparanda bir də gördük ki, qarnında bala var. Biz əslində bilmirdik onun qarnında bala var falan. Buradan baxanda ələ dəyirdi bala. Həm də yerini də vurmuşdu. Tez bəhər almışdı. Yəni qarnında bala var idi. Bunun bacısı, belə deyək. Bu yerdə yer. İndi bunlara su verərəm. Və yorumda yazırdılar. Bunun altı, yəni betonda soğuk olur. Belə problem olmur, soğuk da olmur. Çünki altlarına həm ot tökülür, həm də ki, hər hansı bir problem yaşamamışıq betonda. Çox tövlələrdə, fermalarda altı betondur. Yəni, çoxu rezin də atır. Gələcəkdə inşallah rezin alıb atmıyorlar altlarını. Və bu otun başını oynamışdı.
30 sərgiyə saldı, sonra oturdu üstündə. Nə qəşəng. Mən bunu deyirdim ki, otu ayağının altına tökür və üstünə həm gübrə edir, həm oturur. Bu səfər oturdu. Bunların altlarını biraz təmizləyim. Belə bir soyuq olmur. Ay ciyərində bir problem olsun falan. Pəs bir şey olmur. Məsələn üçün özləri altlarına ot tökür, yatırlar. Məsələn üçün bu qara iynək öskürür, o bala verəndən sonra ona iynə vuracaq. Çünki doğmayına az qalıb deyə iynə falan vurmuruq. Çünki öskürür, bunda arada olur belə. Ot dəyişiləndə öskürmə olur. O boş şeydir. Karnımda bala tərpəndi. Və yavaşdan videonun sonuna gələk. Like atıb abunə olmayı unutmayın. Sağ olun, görüşənədək.